qabına gəlmiş. Hələ kimin qabına gələ bilmiş. Hara gidiyorsun? Toplamalı məqsəd nədir indi? Qarşımızı kəsməyik, bitək biz etirazımızı eləyək, sözümüzü də deyək. Heç bir qanuna, hüquqa sığmıyor. Yox, nəyə gedəyəm olsun? Və pozursuz bir qoyumuzu. Ha? Aparsan. Hara gitməliyik? Qəbul olmaz. Dərdimizi hara deməliyik? Niyə? Havazdadır. Bir yer göstərim, ora gedir. Orası gedir. Bir yer yoxdur, yollaşamda. Bir yer yoxdur, bir yer yoxdur, bir yer yoxdur. Yoldaşlar, bir yer yoxdur. Bir nəfər gedin götürün, gəlin də orada. Bir yerdəsiniz. Hə, bir yerdə. Bunlar istəyərim. Bir yerdə götürün, qədər qədər. Siparişli həbsinə etiraz edirik. Və Abbas Malı tələdirik. Hal-hazırda görürsünüz ki, əhsən sabitləri qədər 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 Çeçəcəm.